Hiçbirimiz istəmirik. Xaçmazın Qımılqışlaq kəndində məktəb binası yenilənir. Müasir standartlara cavab verəcək tədris müəssisəsi 480 şagird yerlikdir. Şəmsəddin Sədiyev adına Xaçmaz rayon Qımılqışlaq kənd tam orta məktəbinin köhnə binası 1974-cü ildə istifadəyə verilib. 47 yaşlı təhsil müəssisəsində hazırda əsaslı təmir işləri aparılır. Əvvəlki məktəbimiz həqiqətən bərbad gündəydi. Nə istilik var idi, istilik də peçlər nə idi, odun peçləri nə idi, uşaqlar əziyyət çəkirdi, valideynlər əziyyət çəkirdi, müəllimlər əziyyət çəkirdi. Gözəl məktəb tikilib, bundan sonra hər halda uşaqlarımız rahat məktəbdə oxuyacaqlar, təhsil alacaqlar. Məktəb binası 2 mərtəbədən ibarətdir. Təhsil müəssisəsi 480 şagird yerliydi. Məktəbin ümumi tikinti sahəsi 2114 kvadrat metr təşkil edir. Məktəbdə 18 sinif otağı, 1 ədəd kompüter otağı, kimya və fizika laboratoriyaları, müəllimlər otağı, kitabxana və digər otaqlar nəzərdə tutulmuşdur. Həmçinin idman və aksallarının tikintisi nəzərdə tutulub. Məktəbin fasiləsiz istilik enerjisindən təmin olunması üçün müasir tikili qazanxana quraşdırılmışdır. Qımılqışlaq kənd tam orta məktəbi ilə yanaşı Xaçmazda 7 modul tipli məktəb binası da tikilib. Ümumiyyətlə, şimal zonasında, şimal regionunda 12-13 modul məktəbi təhvil verilib. Onlardan 7-si Xaçmaz rayonundadır. Xaçmaz rayonunun Xudat 1 məktəbi özəldən yeni tikilib. Tamamlama üzrə işləri gedilir. Şəmsəddin Sədiyev adına Qımılqışlaq kənd tam orta məktəbinin tikintisinin 2 aya yekunlaşdırılması nəzərdə tutulub. Elmar Əbülfətoğlu, Zaur Poladov, Yusif Məmmədov, Xaçmaz.